İlin fəsillərinin əmələ gəlməsi. Hələ qış gəlməmiş adamlar özləri üçün cizi paltar və ayaqqabı alırlar. Qışı mülayim yaz əvəz edir. Yayda adamlar nazik və ağ rəngli paltar geyirlər. İsti və qızmar yaydan sonra payız gəlir. Bunlar ilin fəsillərdir. Fəsillərin dəyişməsi yerin hərəkətindən, onun günəş ətrafında dolanmasından və xüsusilə də yer oxunun maili olmasından asılıdır. Şəkil 12. Yerin günəş ətrafında hərəkəti. İlin fəsilləri. Yayda havanın isti olmasının səbəbi günəş şüalarının yer səthinə nisbətən şaquli istiqamətdə, qışda isə günəş şüalarının yerə kiçik bıçaq altında düşməsidir. Yer kürəsinin günəş ətrafında hərəkət etdiyi yola yer orbiti adlanır. Onun uzunluğu 940 milyon kilometrdir. Yer öz orbiti üzərində saatda 107.154 kilometr və ya saniyədə 29.8 kilometr sürətlə hərəkət edir. İlin fəsillərinin əmələ gəlməsi Telluri cihazı vasitəsilə daha əyani şəkildə müşahidə etmək olar. Telluri cihazı şəkil 13-də göstərilmişdir. Telluri cihazındakı qlobus yer kürəsinin elektrik lampası isə günəşi göstərir. Şəkildə göründüyü kimi elektrik lampasının işıq şüaları qlobusun bir tərəfinə düşür, oranı işıqlandırır. Qlobusun arxa tərəfi isə qaranlıq olur. Bu, bir növ günəş şüalarının yerə düşməsini təcrübədə göstərir. İlin ən uzun günü iyun ayının 22-sində bu günə yay günduruşu deyilir. Bu zaman günəş şimal qütbünü tamamilə işıqlandırır və orada sutqa ərzində gündüz olur. Canlı qütbü işıqlandırılmadığından bütün sutqa gecə olur. Qütbdə isə yarım il gündüz və yarım il gecə olur. Yerin belə vəziyyəti yayda, şimal yarım kürəsində və qışda canlı yarım kürəsində müşahidə edilir. Sentyabrın 23-də günəş şüaları yerin günəşə tərəf çevrilmiş yarım kürəsini eyni bərabərdə işıqlandırır. Bu zaman qütblərdən başqa bütün yer kürəsində gündüzün uzunluğu gecənin uzunluğuna bərabər olur. Bundan payız gecə gündüz bərabərliyi deyilir. Şimal yarım kürəsində payızdırsa canıb yarım kürəsində yaz olur. Dekabrın 22-sində yerin günəşə nisbətən tutduğu vəziyyətdə günəş şimal yarım kürəsini zəif işıqlandırır. Şimal qütb dairəsinə günəş işığı heç düşmür. Canıb yarım kürəsində isə işıq olur. Günəş canıb qütbini işıqlandırır. Bu zaman şimal qütbündə gecə, canıb qütbündə isə gündüz olur. Dekabrın 22-sinə qış günduruşu deyilir. Bu gün şimal yarım kürəsində ən qısa, canıb yarım kürəsində isə ən uzun gündür. Deməli, bu zaman şimal yarım kürəsində qış, canıb yarım kürəsində yay olur. Martın 21-də günəş yarım kürələrinin bir qütbündən o biri qütbünə qədər olan çevrilmiş səthi işıqlandırır. Bu zaman gecə və gündüz bərabərləşir. Bu gün yaz gecə gündüz bərabərliyi adlanır. Bu zaman şimal yarım kürəsində, o cümlədən Azərbaycan ərazisində yaz, canıb yarım kürəsində payız olur. Hər il yer kürəsi günəş ətrafında tam bir dövrə vurur. Bu vaxt 12 ay keçir. Bu dövrdə yerdə qış, yaz, yay və payız fəsilləri yaranır. Suallar və tapşırıqlar yayın isti, qışın soyuq olmasını nə ilə izah etmək olar? İlin fəsillərinin yaranması səbəbini izah edin. İlin müxtəlif fəsillərində yerin necə işıqlandığını Telluri cihazında göstərin. Əgər Azərbaycan ərazisində yaydırsa, Avstraliyada hansı fəsil olacaq? Yaz və payız gecə gündüz bərabərliyi ilin hansı günlərinə təsadüf edir? Yay və qış günəş duruşu ilin hansı günlərinə təsadüf edir? Gecə və gündüzün bərabərləşməsini necə izah etmək olar? Yer öz orbiti üzrə günəş ətrafında dolanarkən onun şimal və canıb yarım kürələri necə işıqlandığını Telluri cihazında müşahidə edin. Əgər yer öz oxu ətrafında fırlanmasaydı, nə müşahidə olunardı? Yeri iki hərəkətdə dolanma və öz oxu ətrafında fırlanma götürün və təcrübəni müşahidə edin, səbəbini araşdırın.